Diaspora Komitəsinin sədri Fuad Muradovun rəsmi səfəri artıq bu gün başa çatır. Mən çox şadam ki, baş tutdu belə bir səfər. Biz Rusiyanın Xarici İşlər Nazirliyində, Rossatrudnictvo, digər təşkilatlarda, hətta Federasiya Şurasında görüşlər keçirdik. Çox fəal iştirak etdilər bizim nümayəndə heyəti və çox lazımlı söhbətlər apardıq və ən əsası odur ki, bu gün komitənin sədri 4 saata yaxın diaspora fəalları ilə görüş keçirdi. Açıq belə rejimdə necə deyirlər, hətta xahiş elədik ki, mətbuat nümayəndələri imkan versin ki, bizim burada yaşayanlar, soydaşlarımız açıq öz fikirlərini söyləyə bilsinlər. Çox konstruktiv, çox açıq, çox şəffaf belə bir söhbət keçdi. Mən də bir səfir olaraq çox şadam ki, belə bir görüş baş tutdu. İnanıram ki, nəticələri çox gözəl olacaq. Yaxşı konstruktiv fikirlər söyləndi və Fuad müəllim də bunlar hamısını qeyd etdi. Artıq bu fəaliyyət başlayıb. Bundan təbii, elə bir gün, sabah, bir aya, iki aya hansı bir konkret nəticə gözləmək çətindir, amma artıq bu fəaliyyət başlandı, yeni üslubla başlandı. Bilirsiniz ki, ölkəmizdə bu saat reformalar gedir. Mən çox diqqətlə bizim universitetdə hörmətli prezidentimizin çıxışını izlədim, qulaşdım və bu səpkidə, bu istiqamətdə yenilik var və bu yenilik də Diaspora Komitəsi işləyəcək və mən inanıram ki, çox gözəl nəticələr alınacaqdır.